mülkü maşın gördüm deyənib yolun qırağında. İki nəfər yaxınlaşdı mənə. Biri polis mayor idi. Yəni formada polis forması idi, amma o biri qrajdansk. Mənə qayıtdı ki, bəs maskan hanı? Dedim, ətrafımda heç kim yoxdur, bu bir ikinci qapının ağzındayım, yani həyətimə girirəm mən. Kanalımızın qaynar xəttinə daxil olan görüntülərdə Bakı şəhər sakini Nizami Şahməmmədov, ərazidə xidmət aparan sahə müvəkkili və yanındakı mülki geyimli şəxsdən şikayətçidir. Onun sözlərinə görə 90BD234 dövlət nömrə nişanlı Mercedes markalı avtomobildə ona yaxınlaşan sahə müvəkkili özünü təqdim etmədən, həmçinin polis xidməti geyiminin qaydalarına riayət etmədən Nizami Şahməmmədov yaşadığı evin qarşısında cərimələyib. Nizami Şahməmmədov məsələ ilə bağlı Daxili İşlər Nazirliyinə müraciət edib və məsələnin araşdırılmasını xahiş edir. Şikayəti sizlərə təqdim edirik. Axşamınız xeyir olsun dostlar. Deməli az öncə mən bir 20 dəqiqə, yarım saat bundan öncə işdən gəldim, maşını saxladım qapının ağzında. Düşdüm aşağı, həyətə girirdim. Ətrafımda heç kim yox. Siqaret çəkirdim. Mülkü maşını gördüm deyənib yolun qırağında. İki nəfər yaxınlaşdı mənə. Biri polis mayor idi. Yəni formada polis forması idi, amma o biri qrajdansk. Mənə qayıtdı ki, bəs maskan hanı? Dedim, ətrafımda heç kim yoxdur, bu bir ikinci qapının ağzındayım, yəni həyətimə girirəm mən. Mənim olduğum yerlə qapının arasında 1 metr məsafə yox idi. Mənə qayıtdı ki, maşın niyə çəkirdi? Dedim, o mənim şəxsi işim. Dedi, şəxsiyyət vəsqəmi verə bilərsən? Dedim, vəsqə üstümdə yoxdur. Sürücülük vəsqəm üstümdədir, buyur. Vəsqəni verdim, protokol yazdı. Dedi, qol çək, imza at. Dedim, razı olmadığım bir protokol tərtib eləmişsən, mən niyə imza atmalıyam? Razı deyiləm, mən şikayət edəcəm. Və sürücülük vəsqəmi qaytardı mənə. Dedim, bəs protokolun bir üzü də mənə gəlməlidir, onu verin. Dedi, gəlib idarədən götürərsən. Belə səs tonuyla danışdı mənə. Mən də çəkmişəm, şəkillər çəkmişəm, maşını, sürdüyü maşının nömrəsini də çəkmişəm. 102 qaynar xəttinə zəng edib öz şikayətimi bildirdim. Dedilər, inşallah sizin şikayətə baxılacaq. Baxa bilərsiniz. Mənə cərimə yazın.